Zeytun bağları yağı, təbiətimizin sovqatı. Bugün sizə qarabaşağın faydalarından və zərərlərindən danışacağım. Qarabaşaq yarmasını yəqin ki ömrünüzdə heç olmasa bir dəfə yemişsiniz. Lakin onun faydalarından və zərərlərindən çox az adam xəbərdardır. Qarabaşaq yarmaları üç bucaqlı formasında olur. Vətəni Hindistanın şimalı sayılır. Maraqlıdır ki, hazırda həmin ərazidə onu qara düyü adlandırırlar. Bizim eradan əvvəl 15-ci əsrdə qarabaşaq yarması Çində və Yaponiyada da mətbəxə daxil olub. Oradan isə yavaş-yavaş üzü Avropaya doğru yola çıxıb. Əziz dostlar, videomuzun bu yerində sizdən bir xahişim olacaq. Mən videoların analitikasına baxanda görürəm ki, videoları izləyənlərin 80% abunə olmayan istifadəçilərdir. Əgər kanalımız, videolarımız sizə maraqlı gəlirsə, o zaman sizdən videonun altındakı abunə ol düyməsini basaraq bütün bildirişləri açmağınızı xahiş edirəm. Hazırda bizim mətbəximizin də bir hissəsi olan qarabaşağın faydalarını danmaq olmaz. O, orqanizmə lazım olan B1, B2, B6, B9, Y vitaminləri ilə və nikotin turşusu ilə zəngindir. Hamımız bilirik ki, Y vitamini çatışmazlığı saçlarda, dırnaqlarda və dəridə problemlərin yaranmasına səbəb olur. Həmçinin sadaladığım vitaminlər sinir sistemi üçün də lazımdır. Qarabaşaq hamiləlik zamanı dölün sağlam inkişafını və normal böyüməsini dəstəkləyir. Bəzi xəstəliklərin profilaktikasında orqanizmdə xəstəlik səbəbilə əksilən vitaminlərin lazım olan səviyyəyə çatması üçün qarabaşaq yeyilməsi məsləhət görülür. Ümumiyyətlə, qarabaşağın tərkibindəki faydalı komponentlərin siyahısı uzundur. O, orqanizmə lazım olan mikroelementlər və minerallarla zəngindir. Kalsium və fosfor sümüklər, dişlər üçün lazımdır. Dəmir isə hemoqlobin istehsalında əvəzsizdir. Digər mikroelementlər, məsələn, yod və sink də dırnaqların və saçların sağlamlığının təminatçısıdır. Qarabaşaq çiçəklərində faqopirin, rutin, kafein turşusu və xlorogen turşusu var. Bu, təbii bitki mənşəli birləşmələr insanın böyüməsi və inkişafı üçün faydalıdır. Qarabaşaq yarmasında isə olduqca xeyirli zülallar və yağlar mövcuddur. Sadaladıqlarım qarabaşağın insan orqanizmi üçün sağlam qida sayılmasına yetir. Amma bununla belə, bütün qida məhsulları kimi qarabaşağın yeyilməsinin tövsiyə edilmədiyi hallarla da rastlaşmaq mümkündür. Qarabaşağın orqanizmə müsbət təsirləri bədxasiyyəli şişlərin böyüməsinə mani olur. Elm adamları yektilliklə əmindir ki, qarabaşağın tərkibindəki liflər güclü antioksidantdır, hansı ki, onlar hüceyrələri yad təsirlərdən qoruyur, genetik mutasiyaların inkişafının qarşısını alır, xərçəng əleyhinə fəaliyyət göstərir. Xüsusilə mütəmadi olaraq qarabaşaq yeyən qadınlarda xərçəng riski önəmli dərəcədə azalır. Məsələn, döş xərçənginə yoluxma statistikasında bu göstərir 50%-dir. Qarabaşağın tərkibindəki lignanlar orqanizmə daxil olduqdan sonra birbaşa xərçəngli hüceyrələri bloklamağa yollanır. Döş xərçəngində isə şişin qidalandığı hormon kanallarını bağlayır. Bundan əlavə, qarabaşaq yoğun bağırsaq xərçənginin profilaktikasında ən çox məsləhət görülən qidadır. Çünki o, bağırsağın işini normallaşdıran liflərlə zəngindir. Bu liflər bağırsağın təmizlənməsinə və zərərli maddələrin sərbəst radikalların bağırsaq vasitəsilə atılmasına da xidmət edir. Xatırladım ki, məhz sərbəst radikallar hüceyrələri zədəliyir, deformasiyaya uğradır ki, sonradan da həmin xəsarət almış hüceyrələrdən şiş qaynaqlanır. Qarabaşaq əsil dietik məhsuldur, kalorili deyil. Arıqlamaq istəyənlərin ən yaxın köməkçisidir. Bir stəkan qarabaşaq yarması orqanizmin gündəlik lif ehtiyacının 20%-ni ödəməyə yetir. Ürək damar xəstəliklərinin profilaktikasında istifadəsi. Qarabaşaqdakı mikroelementlər, flavonoidlər əsil antioksidant kimi çıxış edərək orqanizmdəki, xüsusilə qandakı zərərli maddələri təmizləyir. Üstəlik, C vitamininin işlərini də yerinə yetirərək immuniteti möhkəmlədir. Flavonoidlərdən rutini qeyd etmək istəyirəm. Rutin damarların divarlarını möhkəmləndirir, pis xolesterinin səviyyəsini aşağı salır. Beləcə,
miokard, infarkt, stenokardiya kimi xəstəliklərin baş vermə riski azalır. Arterial təzyiqi aşağı salmaq üçün istifadə edilən preparatların tərkibində də rutin var. Sadəcə, həmin maddəni qarabaşağın yarpaqlarından əldə edərək preparatlara qatırlar. Damarlarda qanın düzgün axınının təmin olunması üçün də rutin köməyə çatır. Belə ki, rutin damarların genişliyini və axıtma qabiliyyətini normaya salır. Şəkərli diabet zamanı. Qarabaşaq nəinki şəkərli diabet xəstələrinin rasionundan çıxarılır, əksinə onlara yemələri üçün tövsiyə edilir. Çünki tərkibində mədə-bağırsaq traktatının işini normallaşdıran liflər var. Yeyildikdən 1-2 saat sonrakı qısa müddət ərzində qarabaşaq qanda şəkərin səviyyəsini önəmli dərəcədə aşağı salır. Qeyd edim ki, bu ərəfədə qlukozanın səviyyəsi aram-aram düşür, qəfildən deyil. Tərkibindəki D-xilu, inositol ilə də qarabaşaq faydalı qidalar siyasında öz yerini tutmaqdadır. Bu maddəni həmçinin B8 vitaminində adlandırırlar. Dextroinositol insulin kimidir. O, hücrələri daha hərəkətli edir. Buna görə də birinci tip şəkərli diabet xəstələri üçün çox vacibdir. Həzim sistemi fermentlərinin ifrazına kömək edən magniumada qarabaşağın tərkibində rast gəlinir. Alimlər deyir ki, orqanizmin lazımi qədər magnium alması şəkərli diabet riskini aşağı salır. Həzim prosesini normallaşdırır. Bayaq da dediyim kimi, qarabaşaq liflərlə zəngindir. Xüsusilə, bitki mənşəli liflərin mədə-bağırsaq traktatının fəaliyyətinin normallaşmasında əhəmiyyətinin böyük olduğunu hamımız bilirik. Qarabaşaqdakı liflər mədə-bağırsaq traktatında tranzit vasitə kimi çıxış edir. Yol boyunca bütün toksinləri və zərərli maddələri özü ilə götürür, qazı və köp yaradan digər faktorları qarşısına salıb qovur, hamısını orqanizmdən elə sürətlə çıxarır ki, qəbizliyə fürsət qalmır. Düz bağırsaq xərçənginin profilaktikasında məsləhət görülməsinin səbəbi budur. Həl bişmiş qarabaşaq bağırsağı gücə salmır. Ötürücülük qabiliyyəti azalan bağırsaqlar mədə yanması, qəbizlik, ishal, köp və şişkinlik kimi sindromlarla özünü biruzə verə bilir. Bu zaman kolonoskopiya kimi instrumental metodlarla müdaxilə etmədən qarabaşağın köməyi ilə problemi həll etmək olar. İmmuniteti gücləndirir. Qarabaşaq immun sistemini möhkəmləndirməyə gərək olan vitaminlərlə zəngindir. C, Y, B və s. vitaminləri misal göstərmək olar. Onlar flavonoid və bitki mənşəli antioksidant funksiyasını yerinə yetirirlər. Artıq çəkidən xilas olmağa kömək edir. Elə pəhriz proqramları var ki, yeganə əsas yemək qarabaşaqdır. Faydalı amin turşuları və zülallarla zəngin olmasını nəzərə aldıqda bu heç də təəccüblü deyil. Amin turşusu lizin toxluq hissi yaradır, iştahı azaldır. Beləcə, kalorisiz olan qarabaşaq sağlam arıqlamağa kömək edir. Həkimlər əmindir ki, qarabaşaq pəhrizi edənlərin orqanizmində yalnız artıq yağlar yoxa çıxır. Əzələ zəifləməsi baş vermir. Əksinə, onlar qarabaşağın əzələləri elastikləşdirdiyini və möhkəmləndirdiyini vurğuluyorlar. Bir sözlə, arıqlamaq istəyənlərlə yanaşı, idmançılar da qarabaşağa güvənə bilərlər. Öt kisəsinə faydası. Öt kisəsinin toxumalarının qorunması, öt suyunun miqdarının tənzimlənməsi, öt suyunun bağırsağa ötürülməsindəki problemlərin aradan qaldırılması, bütün bunlar qarabaşağın fəaliyyət sahəsinə daxildir. Üstəlik, qarabaşaq imkan vermir ki, öt kisəsində daş əmələ gəlsin. Kəskin asma bronxit zamanı. Ağciyərlərin bu xroniki xəstəliyi bronxlarda qıcıqlanmalara və spazmalara səbəb olur. Qarabaşaqda Y vitamini və magnium bol miqdardadır. Hər ikisi də insan orqanizmindəki fəaliyyət yetərsizliyini aradan qaldırmağa yarayır. Alimlər sübut edib ki, bu maddələri yetəri qədər qəbul etməyən uşaqlarda asma bronxit riski yüksək olur. Y vitamininin soyuq dəymə əleyhinə çıxış etməsi qarabaşağın kəskin asma bronxit xəstəliyinin profilaktikasında istifadəsini labüd edir. Sümükləri möhkəmlədir. Bəli, haqqında danışdığımız yarma sümük toxumaları üçün də çox faydalıdır. Sink və silinə malik olan qarabaşaq bu sayədə sümüklərin əmələ gəlməsi və bərpası işində də uğurlu nəticələrə nail olunmasında orqanizmin köməyinə çatır. Yaşla əlaqədar olaraq, sümüklərində problem yaşayanlar qarabaşağı mütləq rasionlarına daxil etməlidirlər. Silin, dırnaqların və dişlərin sağlamlığı üçün də lazımdır.
Anemiya zamanı. Dəmir əksikliyindən qaynaqlanan anemiya zamanı da qarabaşaq yarması köməyə çatır. O, dəmirlə zəngindir. Xüsusilə, qadınlar arasında dəmir əksikliyindən əziyyət çəkənlərin sayı olduqca çoxdur. Qırmızı qan hüceyrələrini ən çox qadınlar itirir. Bu itkidə halsızlıq, zəiflik, iş qabiliyyətinin azalması, dərinin rənginin solğunlaşması, dırnaqların qırılması, saçların tökülməsi ilə nəticələnir. Mütəmadi olaraq qarabaşaq yemək anemiyanın qarşısını alır. Xüsusilə hamilə qadınlar orqanizmlərinin eləcə də dölün sağlamlığı üçün qarabaşaq yarması yeməyə çalışmalıdırlar. İdmançılar, fiziki güc tələb edən işdə işləyənlər, böyümə dönəmində olan uşaqlar da qarabaşağın köməyi ilə anemiyadan uzaq qala bilərlər. Qarabaşaq yeməyin əks təsirləri. Elə hallar var ki, qarabaşaq ya tamamilə rasiondan çıxarılmalıdır, ya da qəbul edilən miqdar azaldılmalıdır. Uşaqlara və hamilələrə qarabaşağı böyük porsiyalarla yemək olmaz. Çünki mədə-bağırsaq traktatında qazları sürətlə itələdiyinə görə ağrılar, narahatlıqlar yarada bilir. Böyrək xəstəliyi olanlar da yarma ilə ehtiyatlı davranmalıdırlar. Qarabaşaq pəhrizinə yalnız və yalnız bu yarmanı daxil etmək, monopəhriz eləmək olmaz. Əsas yemək qarabaşaq olmalıdır. Meyvələr, desertlər, tərəvəzlər də bu pəhrizdə öz yerlərini tutmalıdır. Cəmi 5-cə gün qarabaşaq ilə monopəhriz eləsəniz, orqanizmdə əks təsirlərini görəcəksiniz. Ürək bulanmaları olacaq, bağırsaq bakteriyaları ac qalacaq. Bədən susuzluq çəkəcək. Yüksək miqdardakı dəmir isə orqanizmdə metal çoxluğu yaradacaq. Rasionunuza tez-tez demək olar ki, hər gün gün aşırı qarabaşaq daxil edənlərdə osteoporozun, yəni sümük zəifləməsinin meydana çıxdığı da məlumdur. Bu da ondan irəli gəlir ki, yarmada C vitamini çoxdur. Sümüklər onlara ötürülən C vitaminini yüksək miqdarda qəbul edə bilmədiyindən imtina etməyə məcbur olur ki, bu da sümük metabolizmasının pozulması ilə nəticələnir. Qarabaşaq dəmirlə zəngindir və anemiya zamanı faydalıdır. Bunu artıq bilirik, amma unutmayın ki, tam sağalmaq üçün orqanizm təkcə bitki mənşəli deyil, eyni zamanda heyvan mənşəli dəmirə də ehtiyac duyur. Yəni, yaxşı olar ki, qarabaşağı ətlə yiyəsiz. Qədim zamanlardan bizə miras qalan yeməklərdən biri də südlü qarabaşaqdır. Təəccüblənmək lazım deyil, çünki bu üsulla bişirildikdə o, istənilən yaş dövrü üçün uyğun yeməyə çevrilir. Amma bu demək deyil ki, qarabaşağı istənilən başqa qida ilə qatıb qarışdırıb yeyə bilərsiz. Çünki tərkibində elə mikroelementlər var ki, digər qida məhsullarındakı maddələrlə qarşılaşanda əks reaksiyalar baş tutur. Misal kimi elə qədim yeməyi südlü qarabaşağı çəkin. Bu yeməkdə qarabaşaqdakı dəmir, süddəki kalsiumun orqanizm tərəfindən mənimsənilməsinə mane olur. Bütün bu əks təsirlərinə baxmayaraq, qarabaşaqdan birmənalı olaraq imtina etmək olmaz. Düzgün qaydada bişirilməsi, nizamlı şəkildə yeyilməsi insan sağlamlığına ölçüyə gəlməz dərəcədə faydalıdır.